Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm vəsiyyətində 12 imam və 12 Mehdini bizlərə vəsiyyət etdir. Birinci Əli əleyhissalamdır. Düz buyurursunuz ki, imamlarımızdan birinci Əli əleyhissalamdır. 12-ci də İmam Zaman ağamızdır. Biz deyirik ki, 12-ci imam zuhur etmişdir və elçiləri də Əhməd Əl-Həsən əleyhissalam və Əbu Sadiq Abdullah Haşim əleyhissalamdır. Və onlar da vəsiyyət hədisinə əsasən 12 Mehdilərdən olduqlarını insanlara bəyan etmişdir və onlar hədislərlə ən birinci Peyğəmbər sallallahu aleyhi və səlləmin vəsiyyətinə əsasən Əhməd Əl-Həsən əleyhissalam Əhməd adının ona məxsus olduğunu, birinci Mehdi olduğunu və həmçində Əbu Sadiq Abdullah Haşim əleyhissalam da vəsiyyət hədisinə əsasən orada yazılan Abdullah adının ona məxsus olduğunu və ikinci Mehdi olduğunu insanlara bəyan etmişdir. Yəni burada sizin üçün çətin olan nədir? Burada çoxsu yazır ki, siz yalancısınız, yalan danışırsınız. Deyir